Şəmkir rayon sakini odlu silah yaralanması ilə xəstəxanaya yerləşdirilib. Şəmkir rayon mərkəzi xəstəxanasından verilən məlumata görə, rayonun Ələsgəllik kənd sakini 1986-cı il təvəllüdlü Eldəniz Vəliyev Sağqolaltı nahiyəsinin Sağ bazının və sayitinin odlu silah yaralanması xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Ona dərhal tibbi yardım göstərilib. Vəziyyətin ortağır olduğu bildirilir. Eldəniz Vəliyevin hansı şəraitdə xəsarət aldığı hələ ki məlum deyil. Bakı ilə bağlı Şəmkir rayon polis şöbəsində araşdırma aparılır. Şəmkistan fikrətli, Camran Əsgəparalı, Rüfət Tağıy. Dünya TV.